Balakəndə mənzildən küllü miqdarda qızıl və pul oğurlayan 2 nəfər saxlanılıb. Hadisə rayonun Gərəkil kəndində baş verib. Kənd sakini Fazil İsmayılov Balakən rayon polis idarəsinə gələrək mənzilinin qarət olunduğunu və ona məxsus küllü miqdarda qızıl və pul oğurlandığı barədə məlumat verib. Aparılan əməliyyat istintaq tədbirləri zamanı hadisəni Gərəkli kənd sakinləri Nurlan Alqayev və tanışı Abdullah Abdullayevin törətdiyi məlum olub. Onlar vətəndaşın mənzilinə pəncərədən daxil olmaqla oradan 50 min rus rublu, 300 Gürcüstan larisi, 50 avro, 20 ABŞ dolları və 1200 qram çəkidə qızıl zinət əşyalarını oğurlamaqla Fazil İsmayılova ümumilikdə 61656 manat maddi ziyan vurublar. Saxlanılaraq istintaqa təhvil verilən tanışlar törətdikləri cinayət əməlini etiraf ediblər. 20-ci iyul tarixində iskili olaraq evə daxil olmuşuq. 10 əlaqələrində onda girmişik, dəvrin üstündən tutulanmışıq, pəncərədən daxil olmuşuq, pəncərə açıq və taxtın altından qızıl və pul götürmüşük. Bundan ağaqəyə də əvvəl olduq. Girdik, içkili olduq. 9-10 dəyərə dolandıq, pəncərədən girdik. Çamadanın içindəyik. Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirlərinin əsasında müəyyən edilmişdir ki, zərər çəkmiş şəxs İsmayılov Fazil Sultanəmzoğluna məxsus olan küllü miqdarda qızıl zinət əşyalarını və pul vəsaitini gizli yolla talayan Balakən rayon Gərəkli kənd sakinləri Abdullayev Abdullah Mutizəloğlu və Alqayev Nurlan Rövşənoğlu törətmişdir həmin cinayəti. Faktla bağlı Balakən rayon polis idarəsində cinayət açılıb, araşdırmalar davam etdirilir. Elvin Qudratov, Nizami Rəsulov, Rəhman Həkimzadə, Dünya TV.